İnanmaq çətin olsa da dərmandan qurt çıxıb. Dərmanı tökdüm. Töküb verəndə ki, içsin bu dərmanı, gördüm içindən şeydə, qaşığında elə uzun-uzun nəsə, uzun nəsə var yəni. Özüm təəccüb qaldım. Nə oxşayırdı, uzun dediniz? Bu da oxşayırdı, valla qurt idi. Elə təxmin elə bu görünür də, valla göz qabağında da. Qadın bildirir ki, həmin dərmandan əsəb xəstəliyindən əziyyət çəkən övladının müalicəsi üçün mütəmadi olaraq istifadə edib. Daha çox da sözü gedən dərman preparatını yaşadığı ünvana yaxın olduğu üçün elə bu aptekdən alıb. Ancaq bir dəfə də olsun, belə xoşa gəlməz halla qarşılaşmayıb. Həkimə göstərdiniz o dərmanı, nədir bunun içərisində? Poliklinika tərəfdə bir şey var, ona göstərdik. O dedi ki, yox, belə bir şey heç vaxt ola bilməz bunun içində. Dərmanın alındığı aptekə şikayətçi ilə birlikdə biz də getdik. Aptekdə çalışan əczacılar isə Süraya Piriyevanın aldığı dərmanın onlara məxsus olmadığını söylədilər. Satışı bizdən olmadığına görə biz buna ümumiyyətlə belə mənfi yəni cavab verə bilmirik. Əgər bizdən alınsaydı bu dərmanı qarat qurar. Boynunuzdan atırsınız valla. Biz təsdiqləyə bilmirik. Hətta satış həyata keçirilərkən istənilən alıcıya qəbz verilir deyə Süraya Piriyevadan da şikayətinin əsaslı olmasını sübuta getirmək üçün ondan da qəbz tələb olundu. Qadın isə dərman alarkən ona qəbz verilmədiyini söylədi. Gəldi, valla heç biri boynunu almadı. Dedi, burdan almamış. Bizim satdığımız dərmanda bir problem yoxdur. Deməli, siz deyirsiniz ki, sizin satdığınız dərmanda bu ola bilməz. Yox, çünki o... Alıcı da iddia edir ki, sizdən alın. İddiasını təsdiqləmək üçün xanım, çek lazımdır. Binəqədidə 8 aptek var. Hamısı Binəqədi aptekdir. Binəqədidə 7 ya 8 aptek var. Hansını deyə bilər ki, yoldaşım, bax, bunun yanında bir aptek var, yanında digər aptek var. Məsələn, gəlirlər və elə problemlər olur ki, elə problemlər, dərmanı qaytarmaq istəyirlər, iadə eləmək istəyirlər. Gəlirlər ki, buradan almışıq. Biz onu təsdiq eləmək üçün çekini tələb edirik. Yox, çekini atmışam, ya nəsə başqa problem, kompüterlə öyrənirik, bizdən alınıb-alınmadığı da təsdiq olunur. Həkimlər isə bəzən vətəndaşların dərmanlardan düzgün istifadə qaydalarını bilmədikləri üçün bu kimi xoşa gəlməz halları meydana gəldiyini deyirlər. Bağlı şüşə qablar, tünd rəngli qablar ümumiyyətlə qaranlıq yerdə saxlanmalıdır. İşıqdan, günəşdən qorunmaq şərtlə və sərin yerdə saxlanmalıdır. Ola bilər həmən müştəri də onu, yəni həmən qaydalara riayət olmayan şəraitdə saxladığı üçün elə çöküntü əmələ gəlib. Həqiqətənmi satışda saxta dərman var, yoxsa alıcı aldığı dərmanı düzgün qaydada istifadə edə bilməyib? Bu məsələyə aydınlıq gətirmək üçün Səhiyyə Nazirliyinin Analitik Ekspertiza Mərkəzinə müraciət etdik. Qurumdan bildirildi ki, dərmanın tərkibi yoxlanılması üçün alıcı aldığı dərmanı qəbz ilə birlikdə mərkəzə təqdim etməlidir. Bu halda dərmanın saxta olub-olmaması və yaxud da istifadəyə yararsız olması ilə bağlı fikir söyləniləcək. Rəşad Vəkiloğlu, Röyal Muğanlı, Feyruz Rasimoğlu, Fərqanə Səfər, xüsusilə hər həftə üçün.